Bir dəfə Habil Əliyevin ağlayaraq şeir deməsini paylaşmışdım. İnanırsınız, milyon yarımdan çox baxış oldu. Bir də gördüm ki, bir nəfər mərhum Habil Əliyevin müğənni Elariz barəsində atmacalı zarafat sözünü şərhə yazıb. Bir ən qədər də adam onun şərhini bəyənib. İlahi, cəmaat burada ağlaşır. Kimsə bu anda götürüb hansısa bir zarafatı şərhə yazır. Birinci sual budur, nə üçün insanlar əyləncəli kontentə daha çox diqqət ayırırlar? Bu şəxsi tanıyırsınız da, Abel Lame, sadəcə əyləncəli videolar çəkir. Milyonlarla baxış yığır. Onlar bunu necə bacarırlar? 1. Ya onların kontenti daha rəngarəngdir. 2. Bəzən insanlar sadəcə istirahət edib əylənmək istəyirlər. Bizi əyləndir naminə baxırlar. Bu adamı da tanıyırsınız. Stephen Hawking. O deyirdi ki, mən Madonna'nın seksə dair yazdığı kitabdan daha çox fizikaya dair kitab satmışam. Görürsünüz? Nə üçün ciddi mövzulara bəzən gülməli, ələ salmalı şərhlər yazırlar? 1. Ola bilər ki, bu sosial platformanı ciddiyə almırlar ya da ciddi mövzudan danışan adamı. 2. Şəxsi məsələlər ola bilər. 3. Sadəcə fərqlənmək istəyirlər. 4. Emosional məsələlərdən özlərinə bir divar hörürlər. 5. Ya da kimisə təhqir edib alçaltmağa çalışırlar.